farkı nedir? Burçuk. Kəlbəcərdə tikintidə bədbəxt hadisə baş verib. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, sentyabrın 26-sında Kəlbəcər rayonunun Zar kəndində yol çəkilişi zamanı North West Construction şirkətinə məxsus ekskavatorun üzərinə qaya parçalarının düşməsi nəticəsində ekskavatorun operatoru Kürdəmir rayon sakini Cəbrayılov Bəhruz İsrailoğlunun aldığı xəsarətlərdən hadisə yerində ölməsi barədə Kəlbəcər rayon prokurorluğuna məlumat daxil olub. Hazırda faktla bağlı araştırma aparılır.